Sot torpaq sahəsində möhtəşəm bir 4 otaqlı evimizin təqdimatındayam. Hörmətli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Yerləşmə yeri həqiqətən ev kimi möhtəşəmdir. Abşeron rayonu Saray qəsəbəsində harda? Çox müştərilər tanıyır. Ziya restoranı var, balıq evi. 150 metr ondan məsafəsi var. Dəyərli izləyicilərimiz, prospekt yoldan 150 metr məsafəsi var. Gördüyünüz kimi yerdən kifayət qədər kürsüldür. Həyətyan sahəsinə rahat şəkildə iki avtomobil daxil olur, oturub durmasında kifayət qədər ərazisi var. Üstünlüklərdən də biri odur ki, evin önü də, yan tərəfi də yoldur. Həyətyanı sahəsinə heç bir pəncərə baxmır. Yəni rahat şəkildə həyətyanı sahəsində dincələ bilərsiniz. Ən vaciblərdən də biri odur ki, evin yan tərəfinə, arxa tərəfinə rahat şəkildə keçmək olur. Hündür zirzəmisi var ki, artıq əşyalarınızı yerləşdirmək üçün kifayət qədər ərazisi var. Kombi üçün bu hissədə yer ayrılıb, kommunallar da hər birisi yaxınlığında. Dekorativ gül kollarından istifadə olunub, həyətyan sahəsi işıqlanmasına kimi hər birisi quraşdırılıb. Bir daha üz görünüşünü göstərim, keçək evimizin iç sahəsinin təqdimatına. Bu gün satışda olan 4 otaqlı evlərin ən gözəlindən biridir. Daxil olduq evimizin iç sahəsinin təqdimatına. Baxın, belə bir gözəl dəhliz bizi qarşılayır. Otaqlara bölgü dəhliz vasitəsiyləndir. Sol tərəfdə yerləşir mətbəx. Baxın, geniş mətbəx. Hansı bir evdə bu genişliyində mətbəx var? İstipoldan təchiz olunub, vitraj şəbəkə pəncərə həyət yanı sahəsinə baxır. Sağ tərəfdə dekorativ güzgüdən istifadə olunub. Bu hissədə isə yerləşir evimizin möhtəşəm qonaq otağı. Çox səliqəli bir evdir, həqiqətən gözəl evdir, ölçüləri genişdir. Tavanda da gördüyünüz ki, spot işıqlardan bəzədilib. Qiymət də münasibdir. Evin də, torpağın da kupçası var və ümumilikdə evimiz qoşadaşdan inşa olunub. Fundament, kəmər, hər birisi öz qaydasında, aynalarında hər birisinin qarşısı açıqdır. Otaqların ölçülərinə də söz ola bilməz. Mütləq gəlin yaxından tanış olun, bu ev satışda qalmayacaq. İlk bizim səhifədə indicə satışa çıxdı. İndicə satışa çıxdı, ilk bizim səhifədə. Burada yerləşir digər üçüncü yataq otağı. Baxın, dəyərli izləyicilərimiz, sanitar qovşaq. Hörmətli izləyicilərimiz, gördüyünüz bu evimizin start qiymət olaraq 110 min manata, bir daha təkrar edirəm, 2 sot torpaq sahəsində qoşadaş, fundament, kəmər, kupçalı, yerdən kifayət qədər kürsülü, Abşeron rayonu Saray qəsəbəsində Ziya balıq evinin tam 150 metr məsafəsində, yəni mərkəzi yoldan 150 metr məsafədə 110 min manata 051 635 17 97 nömrəmizdə əlaqə saxlayıb gəlib bu evə sahib ola bilərsiniz. Kimə dövlət ipotekası ayrılıbsa, dövlət ipotekası ilə də sahib ola bilər. Kanalımıza abunə olub, videoları bəyənməyə zəhmət olmasa unutmayasınız.